sevgi elə bir görməsədi, sevənlər də o görməsədə üzən ördəklərdi. İrmandan oğlan mənim bu həyatda sevib sevgi dərdi çəkməkdənsə, sevib sevgi dərdi çəkməkdənsə, girib onun burnunu çəkmək ondan yaxşıdır. Deyirəm, ay qumru belə insanın qədrini necə bilməyəsən? Qadrını necə bilməyəsən, ay qumru, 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 iki dəvə deyil, dəvə deyil, qumru, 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 qumru. Gömre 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 gömre. Bayaq baş qarşılığı oldu, sizə hədiyələr almışam, heç onları vermədim. Min bərəkət halal nimət və Azbentanit quru inşaat materialları zavodunun sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Amma